Salam, hörmətli tamaşaçılar, sabahınız xeyir olsun. Yeni iş həftəsində sizlərin hər birinizi salamlayırıq. Ümid eləyirəm ki, şənbə bazar hər biriniz yaxşıca istirahət eləmişsiniz və ona görə də bizi də rahat şəkildə əyləşmişsiniz divanda və yaxud da ki, kresloda izləyirsiniz və lider kanalına baxırsınız. Ümid eləyirəm ki, səhər çağından sonra heç biriniz kanalı dəyişməmişsiniz və nahardan əvvəli izləyirsiniz. Səhər çağında da anons elədiyim kimi bugün çox şirinlə əziz, dadlı bir verilişimiz olacaq. Mən inanmıram ki, həyatda kimsə məcburiyyət qarşısında qalmasa, şirniyyatdan etiraz eləsin. Ona görə də şirniyyatı sevənlər, hörmətli evdə şirniyyat bişirmək həvəsində olan xanımlar və yaxud da ki, ən dadlı şirniyyatı gedib mağazalardan alan xanımlar. Bugün biz sizə gözəl bir tortun bəzədilməsini göstərəcəyik və bu tortda nə tort olacaq? Bu tortun üzərində Lider televiziyasının logosu olacaq. Ona görə də Lider tortu deyə bilərəm, hörmətli tamaşaçılar. Hər kəs arzulur ki, lider olsun. Buna görə can atmaq lazımdır, yaxşı işləmək lazımdır, böyük əmək sərf eləmək lazımdır. Və bizdə də bu əməyi sərf eləyəcək Patara Şirniyyat evinin ən gözəl ustası Elçin. Elçin, xoş gəlmişsən. Sabahın xeyir olsun. Sizinlə. Bugündən artıq bir neçə gün bizimlə bərabər İnşallah olacaqsan. Necədir, hazırsan? Bəli, hazırsan. Ümumiyyətlə, canlı efirdə çıxışların olub sənin? Bəli, olub. Lap yaxşı. Mən tamaşaçılarımız üçün anons elədim ki, bugün sən lider tortu Bəli, hazırlayacaqsan, inşallah. Amma istəyirəm ki, daha ətraflı, daha detalları ilə sən özün danışasan. İnşallah lider tortu eləyəcəyik, sonra da tərkiblər haqqında siz birazdan deyərsiniz, mən məlumat verərəm. Yəni, xanımlar da qeyd eləyərlər, dəftələr, rüskala hazır eləyərlər, qeyd eləyərlər. Tərkibini də deyərəm, biskvitin hazırlanması, bir də kremin hazırlanmasını deyəcəm. Ev şəraitində, hörmətli tamaşaçılar, biskvitin və kremin hazırlanmasını Elçin sizin üçün təqdim eləyəcək. Elçin, sən mənə de görəm, tortun üzəri tamamilə liderin logosundan ibarət olacaq, Bəli. Yoxsa müəyyən hissədə eləyəsin, kənarlarını başqa şəkildə eləyəcəm. İndi zövq olaraq bir şey də əlavə eləyəcəm. Tamamlansın deyə daha Lap da yaxşı, onda sən başla yavaş-yavaş. Bilirəm ki, bəzədilmək üçün sənə bir xeyli vaxt lazımdır. Ona görə də sən başla və biz gedişatda tamaşaçılarımız üçün məlumat verəcəyik mütləq. Və nahardan əvvəl başladısa, deməli, mütləq bizim musiqili qonağımız olmalıdır. Bugün qonağımız hardan gəlib? Azərbaycanın ən gözəl görsələrindən biri olan Sabirabaddan gəlib bizim müğənnimiz. Beləliklə, Şamil Sabirabadlını dəvət edirəm. İfası ilə gəlsin, sonra başlayaq söhbətimizə Şamil bəylə. Buyurun. Gözlərim gəzir səni, gözlərim gəzir səni. Yenə yüzümdən xəbərsiz, gözlərim gəzir səni, gözlərim gəzir səni.
eşitsem adını. Gözlerim gezir seni, gözlerim gezir seni. Karga eşitsem adını. Gözlerim gezir seni, gözlerim gezir seni. Ben asman sen. Gözlerim gezir seni, gözlerim gezir seni. Yine yadımdan habersiz. Gözlerim gezir seni, gözlerim gezir seni. Yine yadımdan habersiz. Gözlerim gezir seni, gözlerim gezir seni. Təşəkkür, çox sağ olun. Xoş gəlmisiniz. Çox sağ olun. Şamil bəy, sizlə bərabər ifa elədim mahnını. Necə də əhval ruhiyyəniz? Keçiniz, salınız. Çox sağ olun, Səidə xanım. Əvvəla sizləri salamlayıram. Gözəlliyidir. Kollektivin hamısını salamlayıram. Və bütün Azərbaycan xalqını salamlayıram. Eləcə də qarşıdan gələn Yeni İl bayramını və Azərbaycanlıların həmrəyli günü olan Yeni İl bayramını nasib edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Uzun ömür, cansağlıq arzu edirəm. Təşəkkür edirəm. Çox gözəl arzular idi və hörmətli tamaşaçılar, bu arada mən sizə bugünkü mövzunu xatırlatmaq istəyirəm. Çünki sizin zənglərinizə çox böyük ehtiyacımız var. Ona görə də mütləq mövzunu səsləndirim ki, siz də öz fikirlərinizi bizimlə və bizi izləyən milyonlarla, tamaşaçılarla paylaşa bilərsiniz. Bugün kişilərdən danışacaq. Daha dəqiq desəm, ali canab kişilərdən bir qədər də dəqiqləşdirsəm. Sualım belə olacaq, ali canab kişi necə olmalıdır? Əgər sizin də bu suala cavabınız varsa, 510-3806 sayılı telefonumuza zəng vurun və öz fikirlərinizi bizimlə paylaşın. Sağımda bir kişi cinsinin nümayəndəsi, solumda bir kişi cinsinin nümayəndəsi. Ona görə də mənə elə gəlir ki, bugünkü mövzumuz tam yerinə düşdü. Nəzərə alsaq ki, bizim yaradıcı heyətimizin də əksəriyyəti kişilərdir. Ona görə də sizin cavablarınız mənim üçün maraqlı olacaq. Bir daha xatırladıram ki, alicanam kişi necə olmalıdır? Cavablarınızı 510-3806 sayılı telefon nömrəmiz vasitəsilə nahardan əvvələ ünvanlaya bilərsiniz və biz sizin zənglərinizi böyük əmuniyyətlə gözləyirik və Elçin, istəyirəm ki, hal-hazırda nə inədin, nə həyata keçirdin, kəstin, doğradın, yaydın qəşəkcə, o nədir, bizim tamaşaçılarımıza məlumat verir, bizə məlumat verir. Şəkər təmirədə tortun üzərinə örtülür, yəni yeyintili bir şey deməlidir. Şəkər təmirin tərkibində nə var Elçin, deyək zəhmət olmasın. Badamdan və şəkərdən ibarətdir, şəkər tozundan ibarətdir. Amma evdə hazırdır, amma qaydasınız da hazırlarsalar da bu effekti vermir. O effekti verməyəcək, ona görə də hazır satılır hörmətli tamaşaçılar. Daha rahat olar, yəni alıb istədiyi kimi istifadə edə bilərlər, istədiyi figurə salmaq olur, yəni rahat bir şeydir. Mən görürəm burada, Elçin, onun qara rəngi var. Rəngləri olur bəli, hər bir rəngi var. Hər rəngi var satışda. Yəni ki, əlavə rəng qatmağa ehtiyacı yoxdur. Bax, gördüyünüz kimi, plastilin kimi əylir belə hörmətli tamaşaçılar, hansı figura istəyirsə, o figura salacaqsın. Biz deməli, tortunun üzünü, boyuna bağlayanda ümumiyyətlə rahat olur da, biri var kremin üstündə nə isə eləyirsən, biri də var ki, hazır bu xəmirin üstündə, bəli. Bunun qədər sərqəli əmir olmur, bu görsüz düzü görsənir, üstündə nə istəsəz etmək rahat olur, amma krem bir o qədər sərqəli alınmır. Bizim lider yazısını da bunun üzərində həmin bu şəkər xəmrindən hazırlayacaqsın sən yəqin ki? Onu artıq jelələrlə hazırlayacaq. Zərri jelə var. Yəni, hər rəngdə jelələr də yenə satışda olur onlarda. Hazır bir şeylərdir, yəni artıq. Deməli, hörmətli tamaşaçılar, siz əgər tortun üzərində kremi istədiyiniz kimi yaxa bilmirsinizsə, çəkə bilmirsinizsə, ona görə də soruşursunuz marketlərdən hazır şəkər xəmri də adı, hə? Bəli. Hazır şəkər xəmirləri alırsınız və gördüyünüz kimi yuxanı necə yayırsınızsa, o cür yayırsınız. Çünki bizim operatorımız da göstərdi bayaq Elçin yayanda. O cür qəşəng çəkirsiniz, ondan sonra kənarlarını da bundan indi olmasa bizim tamaşaçılarımız, belə deyək də, qıraqların səliqəsi atmaq üçün nədə istifadə eləmək olar. Hər hansı düz bir şeydən istifadə eləmək olar. Niyə gülürsən Elçin? Suallarım çox olacaq hələ sənə. Hələ harası da hələ yenicə başlamışıq. Aha, sonra indi nələr əlavə eləyəcəksən onun üzərinə? Liderin logosu olacaq. Bir də büyük şey düzələcəm və yaxud dediyim kimi.
Mən istəyirəm ki, indi sən onun üzərində bəzək-düzək işləri həyata keçirməmişdən əvvəl tamaşaçılarımıza ev şəraitində biskvitin, xəmirin deyəsən. Bəli. Ev şəraitində daha rahat üsul var, yəni çəkidən istifadə etmədən biskvit hazırlamaq üçün. Stəkanla gözləyəm. Etmək olar. Bizim tamaşaçımız var xətti elçin. Qəbul eləyək, ondan sonra cavabını eşidəcəm mütləq. Alo, sabahınız xeyir olsun. Salam əleyküm, sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Lənkərandan Hidayət müəllim. Bəli. Görürsünüz, artıq səsinizi... Səsiniz var olsun, ömrünüz uzun olsun. Bütün Lənkəranlılara, Cənub bölgəsinə salam deyirik biz buradan. Salam, Allah sizi var həyatın. Necə siz neçə gündür səsinizi eşitmirik? Bu 6-cı bazar günləri çox darıxmışdım. Bizdən ötürü, eləmi? Sartəldən, köklənmişəm lider kanalına. Aha. Dayıqlamışam indiyə kimi. Aha. Mövzuya münasibət bildirin. Bəli. Allah canınızı sağ eləsin. Mövzuya münasibət bildirin, Hidayət müəllim zəhmət olmasa. Alicənab insan, alicənab kişinin necə olmalıdır? Bəli. Alır taqəti bir insan olmalıdır. Aha. Qarşı tərəfdən gələn hər hansı bir pis işə reaksiya verməməlidir. Aha. Alicənab kişi sizin yanınızda yaşadığı müqəddi insan kimi olmalıdır. Onun studiyaya girişi Şamil Sabirabadlı, bu onun alicənablığından xəbər verdi. Çox sağ olun, təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Çox sağ olun, Allah ömrünüzü uzun eləsin. Hər zaman efrimizə zəng vurun, gördünüz. Hidayət müəllim söylüyür ki, mən daha çox lider televiziyasını izləyirəm. Biz sizə təşəkkür edirik və istəyirəm ki, biz davam elətdirək, zəhmət olmasa bir tərkibi deyək. Ondan sonra Şamil müəllim, eyni sualı sizə də ünvanlayacaq. Fikirləşin, yaxşıca hazırlaşın, görək sizin cavabınız necə olacaq. Deyək ev şəraitində biskviti. Belə ölçüdə tort hazırlamaq üçün, yəni 10 ədəd yumurta bəs edər. 10 ədəd yumurtanı mikserin içində qırdıqdan sonra 10 xoray qaşığı şəkər tozu əlavə edilir. Mikserdə yaxşıca qarışdırılır şişənə qədər, ağarıb şişənə qədər. Ağı və sarısı bir yerdə olur ilçin. 10 yumurtanın ağı və sarısını 10 qaşıq şəkər tozu ilə yaxşıca mikserdə çalırsınız, hörmətli tamaşaçılar. Sonra 13 qaşıq un əlavə olunur. Və əl ilə qarışdırılır, artıq mikserlə yox, əl ilə asılaca qarışdırılır, sobaya qoyulur artıq, o biskvit pişməyə də olur. Bir də kremi hazırlamaq olar, 1 kilo yağa, kərə yağına, istənilən yağa, marketlərdə də satılır, bankalarda qatlaşdırılmış süt, 2 ədəd bankadakı sütlərdən, mikserdə yaxşıca qarışdırılır onlar da ağarana qədər. Biskvit və krem hazır olur. Burada biskvitə bir şey diqqətimiz çəkdi. Onu mütləq reklamlardan sonra soruşacağım səndən. Çünki bilirəm ki, tamaşaçılarımız üçün də maraqlı olacaq həmin sual. Hörmətli tamaşaçılar, mən sizə böyük məmuniyyətlə Atlan soyuducuları haqqında və Atlan əməkdaşlarının həyata keçirdiyi yeni il ərəfəsində olan kampaniya haqqında məlumat vermək istəyirəm. Əvvəlcə nəzərinizə çatdırım ki, Atlan soyuducuları NoPro serialı da aşağı enerji sərfi ilə işləyir, sakit və qənaətçil rejimdə çalışır və nəzərinizə çatdırım ki, Atlan soyuducuları digər soyuduculardan həcminə, eninə və uzunluğuna görə fərqlənir. Çox genişdir və soyutma qabiliyyəti də ki, çox yüksəkdir. Və nəzərinizə çatdırım ki, onun böyüklüyünə baxmayın. Sizin cibiniz üçün münasib qiymətlərlə təklif olunur. Odur ki, gedin, yeni il qabağı möhtəşəm bir kampaniyaya start verilib, siz də yararlanın. Belə ki, bir Atlan soyuducusu alacaqsınızsa, üzərində sizə ət çəkən maşın hədiyyə olaraq veriləcək. Əgər siz Atlan paltaryanı alacaqsınızsa, onda da yaxşı bir ütünü qazanmış olacaqsınız. Əgər istəyirsinizsə ki, məişət avadanlıqlarınızı dəyişəsiniz, o zaman paltaryan və soyuducu alırsınız. Üzərində hər birimizin ehtiyacımız olan bütün xanımlara gərəkli olan tostoranı sizə bəxş eləyəcəklər, hədiyə verəcəklər. Gedin birinin, bir məişət avadanlıqlarının ödəməsini eləyin, əvəzində isə siz hədiyələrlə evinizə qayıdın. Və mən təşəkkür eləmək istəyirəm Patara Şirniyyat evinə. Elçinin çalışdığı Patara Şirniyyat evində hörmətli tamaşaçılar, çox peşəkar ustalar, şirniyyatçılar fəaliyyət göstərir. Belə ki, siz istənilən tortu sifariş verə bilirsiniz və əlinizə bir rəsm alırsınız ki, istəyirəm tortun üzərində qızımın, oğlumun və yaxud da ki, ən yaxın bir adamımın şəkli olsun. Neçə günə hazırlayırsınız o şəkli üçün? Sifarişlər 3 gün qabaqcadan verilsə daha yaxşı olar. 3 gün əvvəlcədən sifariş verirsiniz və çox gözəl bir tort sizə hədiyə eləyirlər. Sabah da Elçin öz əl işini burada sərgiləyəcək, şəkil əks elətdirəcək bizim tortun üzərində. Qısaca reklamlara keçid alırıq, Pataraya təşəkkür edirik, sonra yenə də buradayıq.
Bu il yeni il hediyelerini Atlant soyuduculardan tapacaksınız. Soyuducu alana et çeken başın hediye. Yeni il hediyesini kazanmak sizin elinizdedir. Paltar yon alana ütü hediye. Birini alana Şaxta Baba ikincisini hediye versin. Soyuducu ve paltar yon alana toz soğuran hediye. Energolux bu il evinize şimal hediyesi getirecek. Komşumuzdan bir kız vardı, güzellikten ilk bahardı. Anasından gizli meni, söz ver baldahtı meni, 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 meni. Niye bala, yar yaman aldahtı meni, meni, meni bala. Söz ver baldahtı meni, meni, niye bala, yar yaman aldahtı meni, meni. Ben bunu söz verip aldattı beni, beni niye baba? Yaylığını aldım ondan, ayrılığını aldım ondan. Dedim gelen ay kararım. Gelmedi aldahtı beni, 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 beni balam. Yar yaman aldahtı beni, beni, beni balam. Söz verip aldahtı beni, beni, niye balam. Yar yaman aldahtı beni, beni, beni balam. Söz verip aldahtı beni, beni, niye balam. Toz olan, üstü dolu kız olan, eyl desmalı götür, ben götürsem söz olar. Kulak başı toz olan, üstü dolu kız olan, eyl desmalı götür, ben götürsem söz olar. Bu kala daşlı kala, çılgınlı daşlı kala, korkuram gelmeyesem, gözlerim yaşlı kala. Bu kala daşlı kala, çılgınlı daşlı kala, kuram gelmeyersen gözlerim yaşlı kalan. Bu kadar taşlı kalan, zıngınlı taşlı kalan. Korkuram gelmeyersen gözlerim yaşlı kalan. Bu kadar taşlı kalan, zıngınlı taşlı kalan. Korkuram gelmeyersen gözlerim yaşlı kalan. Teşekkür, çok sağ olun. Çok sağ olun. Maraqlıydı şeydi bu kala taşlı kala. Yar yaman Allah'tı məni. Nə məsələdir? Yaxşıdır, sakitçilikdir hər şey. Əla, hər şey normaldır, Allah şükür Səidə xanım. Tək yaxşı olsun. Siz yaxşı olasınız. Siz deyin görək, ali cənab kişi necə olmalıdır? Doğrudan da Səidə xanım, bugün mövzu çox gözəl mövzudur. Kişilər, ali cənab kişilər necə olmalıdır? Ali cənab kişilər necə olmalıdır? Ali cənab kişi öz vətənini, öz xalqını, öz millətini sevməlidir. Ali cənab kişi öz ailəsini sevməlidir, öz balalarını sevməlidir, öz nəvələrini sevməlidir, öz qohumlarını, yaxınlarını sevməlidir. Alicənab kişinin, mən elə bildim, qəlbi təmiz olmalıdır. Bayaq qardaş xatırladı məni, çox sağ olsun. Olar mən efirdən bir kəlmə... Hidayət müəllim, buyurun. Alicənablığımı sübut edeyim də bir daha. Buyurun, buyurun. Sabah inşallah mənim həyat yoldaşım Aytəkin xanım ad günüdür. Efir vasitəsilə mən onu təbrik edirəm, ona uzun ömür, can sağlığı.
Həyatda nə arzu edirsə, arzu edirəm, bütün arzularına inşallah çatsın. Biz də qoşuluruq təbrikə. Aytəkin xanım, biz də sizi təbrik edirik, amma sabahki efirimizə mütləq zəng vurun, görək. Ali cənab, bizim Şamil müəllim sizə nə hədiyə elədi. Tamaşaçımızı qəbul eləyək. Telefon xəttində tamaşaçımız var, bizi gözləyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir, Səidə xanım. Necəsiz? Kimlə danışırıq? Siz necəsiz? Təşəkkür. Kiminlə danışırıq, xanım? Hərgül xanımla danışırsınız. Aha, Hərgül xanım, xoş gördük sizi. Buyurun, münasibət bildirin. Qurban sizə bir dənə təbrikim var, göndərib sonra mövzuyə gedin. Qısaca, bir cümlə. Qadın qayazına günüdür. Aha. Onu təbrik edirəm, ona uzun ömürlə razılıyıram. Biz də təbrik edirik. Qaldı ki, mövzuya, mövzu kişi, əsl kişi olmalıdır. Alicana kişi ailəsinin qədrini bilməlidir, övladının qədrini bilməlidir. Əsl kişi olmalıdır da, Alicana ona demək istəyirəm ki, yəni əsl kişi olsun. Aha, sizin ailədə oğlunuz varmı? Oğlunuz, həyat yoldaşınız? Bəli, nəvəm də var oğlum. Bəli, bəli, var. Necədirlər, hərdən görürsünüz ki, məsələn, oğlunuza deyirsiniz ki, məsələn, çox elədiyin hərəkət kişiyə o qədər də yaraşmadı. Bir irad tutursunuz, yoxsa hər şey çox gözəldir? Valla, yox, mənim oğlumun çox yaxşı tərbiyəsi var. Yəni, o elə eləyir ki, mən heç vaxt onun üstünə getmirəm ki, yəni, bu səhvim var. Aa, təşəkkür eləyəm, çox sağ olun zəng elədiyinizə görə. Çox sağ olun, təşəkkür eləyirəm. Biz də bugün ad günü olan hər bir kəsə buradan təbriklərimizi çatdırırıq. Allah hər birinizin ömrünüzü uzun eləsin, canınızı sağlam eləsin. Məncə elə ad günündə təbrik olunacaq, deyiləcək, arzulanacaq ən gözəl ifadədə də məhz uzun ömür və can sağlığıdır. Amma birinci canımız sağ olsa, sonra ömrümüz də uzun olacaq təbii ki. Şamil müəllim, nə alacaqsınız sabah həyat yoldaşınıza? Efir vasitəsilə mənim deməyim də, bu sir deyib. Aha, deyirsən, hədiyə nəsə baxalı olacaq. Bəli, bəli, bilməsin də, yoldaşım da bilməsin. Bəlkə mənim qulağımı pıçıldayasınız? Sonra deyərəm. Nəsə deyəsən, hədiyə, yoldaşınızın adı nə idi? Aytəkin. Aytəkin xanım, deyəsən, nəsə hədiyə belə yaxşı hədiyədir, ha, doğrudan sambalı hədiyədir. Amma ki, sənə vuracaq efirə, xayiş elədim. İnşallah. Deyəcəksiniz, onu hədiyə almışsınız, yoxsa yox, sadəcə efir xatirinə deyirsiniz ki, Aytəkin xanımı təbrik edirəm, nə Lab yaxşı. Və tamaşaçımız var, növbəti tamaşaçımız var, telefon xəttində qəbul eləyək. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Səidə xanım. Kiminlə danışırıq? Qonaq, Sabir müəllimlə. Kimlə? Sabir. Sabir müəllim, buyurun, eşidirik fikrinizi. Qonaqlarınızı salamlayıram. Əlcanət kişi ailəsinin qədrini bilməlidir. Evinin bütün əzablarını çəkməlidir. Yəni, bütün əzabları dəyəndəki... Qazancın heç vaxt əsirgəməməlidir evindən. Ondan sonra, əlcənab, məsələn, bayaqlar deyirsiniz, sağınızda, solunuzda bir kişi orada, biri də Sabirabaddan gəlir. Mən görsəyirim ki, əlində bir yaxşı gül gətirir. Sizi təbrik edir. Gələn bayramınız barək olsun, nəcə çox danışmaq istəmirəm. Allah sizə can sağlıq versin, həmişə evindən əsli yolmayasın. Təşəkkür eləmək istəyirəm. Sizin boşanlara can sağlıq uzun ömür. Bax, Sabir müəllim, istədim deyim, bayaq Ali Canab kişidə həmin o sizin qeyd elədiyiniz indi gül var idi, ha? Sonra dedim ki, bir qədər hörmətsizliyi çıxar və mənə irad tutarlar ki, nəyə görə qonağına deyirsən ki, Ali Canab kişidən darsan, amma demirsən ki, bir dənə çiçək gətirərdim, heç olmaz əlində. Yox, mən bir dənə yol basa-basa, Səidə xanım gəlir ki, bir dənə yox, bir piket gətirməlidir ki, demək, bütün cəmaat ona də çoxsa, hamınız sağ olun. Siz sağ olun. Bütün bizi qoşanların, gələn bayramların barək olsun. Sabir müəllim, bir sualıma da cavab verin, çox xarş eləm. Ali cənab kişi mətbəxtə həyat yoldaşına kömək eləməlidir, yoxsa yox? Mütləq. Mütləq. Niyə eləməsin? Təşəkkür eləyirəm. Niyə eləməsin dəki? Ay, sağ olun. Başqası gəlib evdə kömək eləməyəcək, hər üzünə kömək eləməlidir. Təşəkkür eləyirəm. Çox sağ olun, çox sağ olun. Doğrudan da çox maraqlı fikirləri var idi. Və hörmətli tamaşaçılar, gördüyünüz kimi bizim lider tortumuz artıq hazırlanmaq üzrədir. Demək olar ki, tamamlama işləri gedir, hə, Elçin? Yar eləmişik. Yar eləmişik. Və tamaşaçılara məlumat verək, zəhmət olmasa görəksən, adi, belə deyək, qəhvəyə kremindən istifadə edirsən burada, yoxsa nədən istifadə edirsən bəzənməsi üçün? Bu, jelədir. Bunlar da satışda olur, yəni yazı yazmaq üçün. Onlar da hər rəngi də var. Bəli, gördüyünüz kimi. Yəni, rənglər olmasa da, rənglər satılır, hazır sulu rənglər var, onları qatıb istifadə eləmək olur. Qatıb istifadə eləmək olur. Yazı yazmağa istifadə eləmək olur, şəkil çəkmək, indi sabah efirtə şəkil çəkəcək inşallah. Hər bir şey istifadə eləmək olur, yəni tortun üzərini bəzəmək üçün. İnşallah, çox gözəl.
Biz burada, daha doğrusu Elçin burada mütləq lider o necə yazılıbsa, hansı rəng çalarları ilə yazılıbsa o effekti alacaq, hə Elçin? Bən çalışacağım, o effekti alım. Aha, laf gözəl. Və tamaşaçılarımız da gördüyünüz kimi Elçin söylədi ki, hazır jöle var, ona görə də yəni rahatça gedin marketlərə. Ümumiyyətlə, tortun üzərində yazı olanda, şəkil olanda daha gözəl görsənir. Adətən biz tənbəllik edirik və yaxud da ki, əlimizdən gəlmir deyənə peçeniya ovuntuları və yaxud da ki, o biskvitin kənarından çıxanı ovuruq və səpirik tortun üzərində. Bu da olur bizim tortumuz. Amma yəni, əl işi olmaq doğrudan da gözəldir. Hə, İlçin, sən rəssamsan, yoxsa? Bən. Yəni, çünki belə deyək də... Həvəskar rəssamsan, aha. Amma heç deməzdim həvəskar, çünki çox gözəl əl işlərim var və bütün verilişlərimizdə hər dəfə təbii ki, bir belə deyək, bəzəmə üsulunu sən göstərəcəksən bizim tamaşaçılarımıza. Elçin, bayaq mən biskvitdə nə soruşacaqdım səndən? Sən söylədin ki, 10 dənə yumurta, ağı və sarısı fərq etməz, 12 xörək qaşığı şəkər tozu, 10 xörək qaşığı şəkər tozu və 13 qaşıq da un əlavə edir. Başqa qabartma tozu, vanil, heç nə əlavə eləmirik buna? Qabartma əlavə edə bilərlər, sadəcə olaraq. Və yaxud yağ əlavə eləmirik, ya duru yağ və yaxud da ki, yox, yağı nəyə görə istifadə edirlər? Tutam ki, listin, hansı ki, sobaya qoyulan listin içində yapışmasın deyə yağdan istifadə edirlər. O, məncə, yağ daha yaxşı deyil. Adi falqa kağızlar olur, onların kəsib qoymaq daha düzgündür. Və qatıq, soda heç nə istifadə olunmur. Çünki biskvitlər də çeşit-çeşitdir. Vanil əlavə eləyə bilərlər, listəyə görə istəsələr vanil əlavə eləyə bilərlər. Çox adam vanildən istifadə edir, amma elə insan var. Dadını sevmir, onu zaten istəyir biskvit olsun. Elə insan var, bəli. Onu nə iyini sevir, nə dadı. Amma ki, məncə vanilsiz sortun ümumiyyətlə dadı yoxdur. Ay, bizim Şamil müəllim. Bəli. Amma sakit oturmuşsunuz. Qulaq asıram sizə də. Görün, bəlkə mən də sifariş verdim inşallah veriliş qutarından sonra. Çox gözəl doğrudan burada. İndi sabahları mən tamaşaçılarımız üçün söyləmirəm kimin rəsmi olacaq, necə rəsmi olacaq. Amma bir böyük tortun üzərində Elçin rəsm çəkəcək və görərsiniz insanı necə canlandıracaq. Onda siz biləcəksiniz ki, Elçin nə qədər işin öhdəsindən gəlir. Niyyətlə aranız necədir? Pis deyil, normal. Yaxşıdır. Tort sevirsiniz, yoxsa... Çünki adətən kişilər şirniyyata meyilli olmurlar, ona görə sual verir. Mən şəxsən tort xoşlayanım. Harada evə də alırıq, sifarişləri pişirdiririk. Amma fikirləşirəm ki, indi Elçin müəllimə verilişdən sonra bir tort sifariş verəm gərək. Hazır hədiyə məlumdur. Hədiyə məlumdur, ünvan məlumdur. Gərək siz ona iki gün əvvəlcədən deyərdiniz, Elçin xanımızın şəkilini çəkərdi o tortun üzərinə. Elçin müəllimə bugün tanış olmuşur, ona görə. Onda daha gözəl olacaqdı, belə deyək ki, hədiyə. Bax, hamı fikir verirəm, eyni cavabı söylüyür ki, bizim ali canab kişilər ailə canlı olmalıdır, vətən sevməlidir, vətən sevgisi olmalıdır, ailəsinə, yaxınlarına hörmət eləməlidir. Başqa cavablar da var, istəyirəm başqa cavabları da eşidək. Çünki təkcə ali canablıq bununla yekunlaşmır, siz də fikirləşin, çünki yenə də sizdən soruşacağım. Və Elçin, səndən də soruşacağım, amma bu arada mən istəyirəm ki, sponsorlarımız haqqında məlumat verim. Hörmətli tamaşaçılar, Atlan soyuducuları çox möhtəşəm, çox yaxşı soyutma qabiliyyətinə malikdir, buzdolabı çox genişdir, içərisi çox böyük. Amma siz böyüklüyünə baxmayaraq Atlan soyuducularını çox münasib qiymətdə əldə edə bilərsiniz. Odur ki, gedin, yeni il ərəfəsində çox gözəl bir kampaniya var. Bir Atlan soyuducusu alana ət çəkim maşın üzərində hədiyyə olaraq veriləcək. Bir paltar yan alana ütü bağışlayacaq Atlan təməkdaşları. Əgər siz həm soyuducu, həm paltar yan alacaqsınızsa, o zaman gözəl bir toz soranı hədiyyə olaraq qazanmış olacaqsınız. Mütləq hörmətli kişilər, alicənab kişilər, gedin xanımlarınız üçün bu məişət avadanlıqlarını alın. Çünki hər birimizin ehtiyacımız var buna evlərimizdə və Patara Şirniyyat Evi haqqında sizə məlumat vermək istəyirəm. Hörmətli tamaşaçılar, Patara Şirniyyat Evində hər növ şirniyyatların hazırlanması həyata keçirilir. Əgər siz də sifariş vermək istəyirsinizsə, mobil telefondan 055-228-4002, şəhər telefonlarından isə 012-505-1911 və 505-1912 sayılı telefona zəng vura bilərsiniz. Yasamal rayonunda yerləşir Şərifzadə 196, Məhlə 31-53. Gedin və ən gözəl tortları siz Sizə sifariş verin. Qısaca reklamlara ayrılırıq, sonra nahardan əvvəl görüşəcəyik. Bu il yeni il hədiyələrini Atlant soyuducularından tapacaqsınız. Soyuducu alana ət çəkən maşın hədiyyə. Yeni il hədiyəsini qazanmaq sizin əlinizdədir. Paltar yon alana ütü hədiyyə. Birini alana Şaxta Baba ikincisini hədiyyə versin. Soyuducu və paltar yon alana toz soran hədiyyə. Energolux bu il evinizə şimal hədiyəsi gətirəcək.
Nahardan əvvəl davam edir, hörmətli tamaşaçılarımız. Bu arada mən sizin səhətin studiyasına bağlanmaq istəyirəm. Çünki iki gündür Lalə xanımı görməmişəm, amma çox darıxmışam, doğrudan çox darıxmışam. Lalə, sabahın xeyir olsun, xoş gördük səni. Sabahın xeyir olsun Səidə, xoş gördük. Mən də səni görməyimə çox şadam. Qonaqlarını da təbii ki, salamlayıram. Və bütün bizə baxan tamaşaçılara, hər vaxtınız xeyir olsun mənim əzizlərim. Bu yeni iş həftəsində hər birinizə işlərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Və bu bir saat ərzində bugünkü verilişimizin qonağı Medical Plaza Klinikasının ali dərəcəli lor həkimi olacaq. İsmailov İsmail doktor və mövzumuz burunda tənəffüsün problemlərinə toxunacaq mənim əzizlərim. Əgər mövzumuz maraqlı olacaqsa buyurun səhər saat 11-dən 12-yə kimi bizə baxmağa unutmayın. Mənim üçün artıq maraqlı oldu. Gərək veriliş bitəndən sonra getməyim, gəlim sənin studiyanda qulaq asım. Çünki məsləhətlərə çox böyük ehtiyacım var və istəyirəm ki, bugünkü mövzuma cavab verəsən, görək ali canab kişi necə olmalıdır? Alicənab kişi məncə birincisi böyüklərə, kiçiklərə təbii ki, hörmətlə yanaşmalıdır. İlk öncə dürüst olmalıdır və belə. Təşəkkür edirəm. Bu mənim üçün biraz yaralı mövzudur, ona görə də yaxşı olar ki, qısa şəkildə. Hiss elədim ki, ətraflı danışmaq istəmədim. Bəli, qısa şəkildə cavab verirəm, daha yaxşıdır. Səndən şok açıqlamalar olur adətən, çox maraqlı fikirlər olur. Mən səhər-səhər xəstə-xəstə şok açıqlamalarımı saxlayım bugünə. Təşəkkür edirəm. Canın sağlam olsun hər zaman. Sənin də çox maraqlı fikirlərin var sözün həqiqi mənasında. Və hörmətli tamaşaçılar, bizim bərabərliyimiz davam edir. Şamil müəllim, necədir vəziyyət? Əla, yaxşıdır. Şamil mənim reklam arası deyir ki, gördün, sən elədin Səidə xanım. Mən sənə gözəl bir ətir alıb gətirmişdim və dedim ki, onu efirdən təqdim edeyim. Sən dedin ki, Şamil müəllim sonra verərsən. Mən gətirmədim və Sabir müəllim mənə dedi ki, Ali Canab kişi bir dəstə gül alıb gətirərdi. O deyir, mən sənə ən gözəl ətir alıb gətirmişdim. Tamaşaçılara dedim burada, verilişdən sonra verərsiniz ətrimi. İnşallah. Yəni, Sabir müəllim. Biləsiniz ki, Şamil müəllim də Ali Canabdır və elçinin hədiyyəsi nə olacaqsa, onu biz sonra görəcəyik də, verilişin sonunda, artıq verilişlərimizin sonunda. Amma istəyirəm ki, Elçin, sən də sualımıza cavab verəsən, görək sənin üçün Ali Canab kişi necə olmalıdır? Yəni, bu anlayış ümumiyyətlə, Ali Canab kişi anlayışı. Mənim üçün əslində, yəni, çox uzun bir mövzudur. Yəni, qısa deyiləcək bir şey deyilsə, az ora, yəni, bir-ikisini, birini deyə bilərəm. Bəli, bir-iki cümlə ilə de. Məncə, az danışan, çox dinləyən olmalıdır Ali Canab. Az danışan, çox bilib az danışan. Bəli. Və çox dinləyən insan olmalıdır. Necə? Çox dinləyən insan olmalıdır. Çox deyingən? Dinləyən. Dinləyən insan olmalıdır. Aha. Və maraqlı cavabdır. Deyim, o cavabları heç kim verməyib hələ bizə. Amma tamaşaçımız var, telefon xəttində qəbul eləyək. Sabahınız xeyir olsun. Alo. Sabahınız xeyir olsun. Necəsiz? Kiminlə danışırıq? Səs tanış gəlir mənə. Çox sağ olun. Səidə xanım, sizin sabahınız, Səidə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Natiq müəllim. Bəli, bəli. Natiq Dağlar oğlu. İzləyiciniz, lider televiziyasının ən sevən, o liderə bağlı olan bir insandır. Laf gözəl. Sizin qonağınızı mən salamlayıram, Şamil qardaşımı, çox dəyərli qardaşım. Sabirabad mənim vətənimdir, özüm Laçınlı olsam da Sabirabadda biz qaçqınçılıqla məskunlaşmışıq. O zamanda böyük hörmət, məhəbbət görmüşəm. Şamil də çox şəxsiyyət tərbiyəli oğlandı və gözəl sənətkarım. Və mövzuya da münasibətinizi bilək, Natiq müəllim. Ailə canab canlı kişi, ailə canab kişi ailədə necə olmalıdır? O bizim Azərbaycan xalqın, Azərbaycan kişilərinə xasdır. Amma son vaxtlar biraz kişilərimiz ailədən biraz deyil, kənar olsun. Mən elə deyərdim ki, ailə canab kişinin, ailə canlı kişinin biri sizin orada eləşən qonağınızdır. Və mənim özüm də bu günləri saat 7-də durub idman eləmişəm və rayondan bizə pay gəlir. Onu xanımla bərabər, Səidə xanım, özüm yer-beyir eləmişəm və bu günləri çox əhval-ruhiyyəm yaxşıdır. Xanıma biraz kömək eləmişəm, ətləri zədi yer beyir eləmişəm. Rayondan pay gələndə hamının əhval ruhiyyəsi yaxşı olur, təzə toyu, kənd timurtası. Mən hər kəsə arzu eləyərdim ki, hər bir kəs evinin qədrini, elinin qədrini, vətəninin qədrini bilməyən heç vaxtı dostunun ətrafının qədrini bilməz. Təşəkkür edirəm. Arzu eləyirəm ki, tək ailə canlılıq yox, həm də cəmiyyətdə ailə canlı olsun, çünki cəmiyyəti sevsin, ətrafı yararlı olsun. Bəli, təşəkkür edirəm. Çox sağ olun zəng elədiyinizə görə və Natiq müəllimin də fikrincə, Ali Canab kişi mətbəxtə həyat yoldaşına da kömək eləməlidir. Və artıq tortumuz hazırdır mı?
bir şey var, onu da edeyim. Yenə bir iki bəzəy var. Mən istəyirəm ki bunu belə göstərək biz mümkündürsə. Operatorumuz yəqin ki yaxşıca çəkə bilir orada. Lider TV yazılıb tortumuzun üzərinə və hörmətli tamaşaçılar, Lider televiziyasının loqosu. Gördünüz xanımlar, bizim operatorlarımız çox yaxşı kömək elədilər sizə ki, görəsiniz ki, yəni bəzənmə qaydası necə həyata keçirir. Birdən əgər Elçin, tutaq ki, belə birbaşa deyək ki, yaza bilməsələr, məsələn, kimsə adını yazmaq istəyir, onu bir əvvəlcə biz necə rəsmi çəkəndə karandaşla çəkirik, ondan sonra başlayırıq rəngləməyə. Olar, mən məsəl üçün bunu çəkəndə düz olsun deyə çöpdən istifadə elədim, əvvəlcə xəttləyirəm. Aha. Sonra üstünə jeleylə gedirəm ki, düz alınsın deyəm. Birbaşa jeleylə alındırma olmur, bozursan təzədən bir də əziyyətli olur. Hörmətli tamaşaçılar, adi yəni diş çöpündən də istifadə eləmək olar, deyilmi? Yəni belə yekə olmasa da xanımların evindən. Aha, çox gözəl. Və sən o ali canab kişilər silsiləni davam elətdirək, çünki maraqlı cavablar var səndə. Bir ikisi nə deyək? Birazdan deyək. Birazdan deyər, amma birazdan bizim efrimiz sona çatacaq. Sizin bəlkə nə isə fikriniz qalıb, Şamil mənim, çünki verilişimizin sonu da artıq. Elə mən arzu edərdim ki, Azərbaycan xalqı hamısı alicənab işlər olsun. İşləri arzum edir, hamısı alicənab olsun. Alicənablıq bir də odur ki, Səidə xanım, bir də sadə olmaq lazımdır. Hamıya bir gözünə baxmaq lazımdır. Heç kimi ayırmaq lazımdır, kim yüksəkdir, kim aşağı təbəqədir. Alicənab işlər belə olmalıdır. Ürəklər təmiz olmalıdır. Başqa nə deyəm, valla da yox bir sual. Təşəkkür edirəm. Nə keçdisə ürəyinizdən onu söylədiniz və sənə təşəkkür edirəm Elçin studiyamıza gəldiyinə görə və inşallah bir neçə gün səninlə bərabər olacaq. Və sizə təşəkkür edirəm. Sabirabada çoxlu-çoxlu salamlarımızı apararsınız Şamil müəllim. Sonda sizdən gözəl bir ifa eşidəcəyik və mən bu arada təbii ki, söyləmək istəyirəm ki, əslində deyirlər, alicənab kişi o kişidir ki, süfrə arxasından, belə deyək də, mədəsi tam doymamış, gözü doymuş, mədəsi tam doymamış dursun. Yəni, süfrə arxasında özünü çox mədənə aparsın, xanımına diqqət göstərsin. Bir çox kişilər var ki, xanım maşına əyləşəndə gəlirlər, maşının qapısını açırlar və xanıma deyirlər ki, buyurun, bu da alicənablığın ən gözəl nümunəsidir. Ümumiyyətlə, yəni, insanlar fərqli olduğu kimi fikirlər fərqlidir və bu mövzunu çox uzatmaq olar. Çox təəssüf ki, bizim vaxtımız artıq yekunlaşır və mən bir daha sizə Atlant kampaniyasında, Atlantda keçirilən kampaniya haqqında məlumat vermək istəyirəm. Bir Atlant soyuducusu alana çox gözəl bir ət çəkən maşın hədiyi olaraq veriləcək. Hörmətli tamaşaçılarımız Atlant paltar yanı alana isə gördüyünüz ütünü hədiyə verəcəklər və siz məişət avadanlıqlarının hər ikisini alacaqsınızsa, ütü və paltar yan və soyuducu alacaqsınızsa, onda sizə tostoran hədiyə verəcəklər. Gedin bayram qabağı alış-veriş eləyin, sonra isə evlərinizin təmizliyinə başlayın. Və mən təşəkkür eləmək istəyirəm Patara Şirniyyat evinə hörmətli tamaşaçılar. Gördüyünüz kimi çox gözəl şirniyyatlar hazırlanır Patara Şirniyyat evində. Siz də sifariş verin 055-228-4002, şəhər telefonlarından 012-505-19-11 və 19-12 Yasamal rayonu Şərifzadə 196, Məhlə 31-53 çox rahat yerdə yerləşir. Siz gedin, sifarişlərinizi verin. Və sonda mən saç düzümümə görə təşəkkür eləmək istəyirəm Azadlıq metro stansiyasının yaxınlığında yerləşən Nigah Gözəlliyi salonuna xüsusilə İlahə xanıma 436-44-40 əlaqə nömrəsi də əlaqə saxlaya bilərsiniz. Sabah inşallah sizinlə bərabər olacaq. Sağ olun, salamat qalın və bizi mütləq izləyin. Buyurun.
şan oldu.